Azərbaycan Respublikası Ədliyyə Nazirliyi, Azərbaycan Respublikası Hüquqşünasları Konfederasiyası, Müstəqil Qulf Studiyası və Xəzər Televiziyası təqdim edir. Həbsxana tarixində ilk dəfə məhkum həyatı olduğu kimi. Dedilər cinayətkarım, mən də gəldim cinayətkar kimi cəzaevinə. O vaxtda uşaqlarımı görmürəm, mən onları çox sevirəm. Onlardan başqa kimsəm yoxdur, mənim heç kimi yox. Ölkə prezidentimiz cənab İlham Əliyevin amnistiya qərarına əsasən məhkum xanımlarımızdan biri azadlığa buraxılır. Mən sizi təbrik edirəm. Daha etraflı az sonra Rezonans programında. Sağ olun. Məhkum talihlərin yaşandığı həbsxana həyatı. 4 ildə buldarı heç kimin yoxdur da. Acı etraflar. Son peşmançılıq. Təcrübə yardımda gələndə açdıq da. Yəni keçindiyindir. Bağlı qapıya tikilmiş ümitsiz baxışlar. Братья, я вас прошу, что вы сейчас, наверное, видите меня, я вас очень прошу. Посмотрите эту передачу. Найдите меня. Придите, помогите мне. Qəribə ömür hekayələri. Mən istəyirəm ki, mən balalarımın yanına qayıdım. Onları böyütmək istəyirəm. Xeyirdə şəhərdə oturmaq istəyirəm. Yaşamaq istəyirəm. Bu hekayələrlə yaxından tanış olun. Tanış olun ki, bu hekayələrin baş qəhrəmanı siz olmayasınız. Həyat bəzən insana verdiyi bütün gözəllikləri bir andaca onun əlindən ala bilir. Bu, artıq mübahisəli məsələdir ki, Tanrı hansı səhvinə görə onu cəzalandırır. Rayna'nın da həyatı əvvəllər çox gözəl və rəvan keçmişdi. Mən Gürcüstan vətəndaşıyam, Tbilisi şəhərində doğulmuşam. Uşaqlığım geçən keçib. Ailədə bir bacı, bir qardaş olmuşuq. Qardaşım məndən böyük olub. Yəni, Rus sektorunda oxumuşam, Rus qiyazı içindəyəm. Tbilisi şəhərində böyümüşəm. Yaxşı yaşamışıq. Mənim anam medsistradır. Bizdə xəstəxana var, onkologiçiski. Orada xirurgiski adiniyyəndə starşı medsistra işləyirdi. Atam isə buğaltir idi. İndi atam vəfat edibdi, atam yoxdur. Bir tək anam qalıbdı. Bir tane de kardeşimdi. Medinstitutu'ya kabul oldum. Sonra bu yoldaşım beni kaçırttı, uşaqlarımın atası. O da kaldı yarım. Sonra da mitexnikumu, sənətlerimi keçirdiler. Ve oldum medsistra. Ama her şey gözlənilmədən değişir. Onun xoşbəxt hayatı bir andaca kabusa çevrilir. 1995-ci ilde evlendik. Elə 95-ci ilində, hardasa da iyul aylarında geldik Bakıya. Yaşamağa. Gürcüstəndə işıq yox idi, qaz yox idi, biraz çətinliklər başlamış idi. Yoldaşım da burada alver eləyirdi. Elə də oldu burada uşaqlarım. 2006-ya qədər mən Bakıda yaşamışam, 11 il. 3 uşağınız oldu? Bəli, bir oğlum, 2 qızım. Türkiyə 2006-cı ildə getdim. Elə bir uşaqlarımın atası 2004-cü ildə tutuldu. Ondan qabaq da biz elə bir arada narazıçılıqlar başlamışdı da biraz bu maddi çətinliklər olanda. Mən üzə sonra
Məcbur işe gitmeli oldum, özümə iş tapmalı olurdum. Burada da heç yerde işləyə bilmirdim. Mən getdim, işe düzeldim. 2000-ci ildən biz bir yerde yaşamadık. Yani elə belə gəlirdi uşaqlarının yanına. Sadece uşaqların yanında kalırdı. Hərdən. Mən işe gedəndə, nyanka biraz çətinlik çekirdi pula görə. O da gəlirdi uşaqlara, baxırdı, gedirdi. Daha neyle məşğul idi, ne inirdi, daha önce mənlik artıq deyildi daha. Sadece o bir uşaqlarımın atası kimi. 2004-cü ildə onu tuttular. Rayna'nın dediğine göre hayat yoldaşı dəladuzluq üstünde həbs oldu. Anam mənə çox köməkli eləyirdi. Mənim anam idi elə üstümüzdə. Anam 99-cu ildən getdi Türkiyədə yaşamağa, Türk vətəndaşı oldu. Hər zaman pul göndərirdi. Sonra anam gəldi. Bildi ki, nədir, uşaq xəstələnibdi, gəldi. Balaca qızım apardı, getdi Türkiyə yanına. Dedi ki, nədir, sənə burada çətindir da. Çox əziyyət çəkirdi. Böyük oğlumla, ortancı qızım qaldı mənimlə. Balaca kızım da, öyle bir anamın adını koymuşam ona, onu daha çok istiyorum. Apardı kızımı. Maman zeng elədi ki, sen de gel. Ben dedim, yok, ben gelebilmeyeceğim de, ben orada neler yaşayarım. Dedi, baba, ben buradayım da, gel yine, benim yanımda kalarsam. Heç ne, bir iki tane kırık, yani çok veşimiz yok idi bizim, kirada kalırdık. Her şeyimizi sattım. İki uşaq, iki çemeden. Bakı'dan mindim poyesi, gittim Gürcistan'a. Anam geldi Türkiye'den, balca kızımı da getirdi. Pasportlarımızı düzeltti bizim. 2006 yılın İyul'un 17'sinde gittim Türkiye'ye. Başladık yaşamaya Türkiye'de. Uşaqlarım indi orada okuyor, çok güzel yaşıyorlar. Bir tane dede var idi, ona baktım. Yaşlı dede. Ona bakmaya başladım. Bil, mamam pensiya alırdı, uşaqlarıma yardım etdilər, sosial yardıma yazıldı uşaqlarım. Elə bil, Ramazan bayramıdır, Qurban bayramıdır, hər zaman uşaqlarıma köməkli eləyirlər. Hər zaman, indiyənə kimi də, mən burada cezaevindəyim, 4-cü ildir. Yani Türkiyədə mənim uşaqlarım olmasaydı, bəlkə də batardılar. Çox yaxşıdırlar, şükürlər olsun Allaha. Hayat yoldaşı hapiste olarken onun törettiği diğer bir cinayetin de üstü açılır. Məlum olur ki, o bir neçə il önce öz qohumlarını da qətlə yetirib. Aparılan istintak araştırmaları neticelerine göre Rayna'nı da cinayette iştirak ettiği yahut hadiseni bilip gizlettiği için həbs edirlər. Dediler cinayetkar, ama ben de geldim cinayetkar kimi cezaevine. Bir cinayet olubdu, iki adam ölübdü. Benim bu yoldaşımın kohumları 2003-cü ilde öldürülmüler onları. Ve dediler ki, ben köməkli yerləmişim. Bak böyle ben gelmişim. Yoldaşımın da bir tane dostu var idi, o da geldi dedi ki, ben iştirak eləmişəm o cinayətdə. 2009-cu ildə məni qırmızı bülütənə verdilər axtarışa. 2009-cu ildə dedilər ki, nədir güya, mən 2003-dən qaçmışam Bakıdan, mən qaçmamışam Bakıdan. 2006-da getmişəm, 2006-dan da 2009-a kimi neçə dəfə giriş çıxışım olub mənim Gürcüstana. Bakıda geri dönmüşəm uşaqlarımın sənədlərinə görə. Yoldaşım, uşaqlarımın atası, 1000 dolar verib onlara. Müstəndiq dediyinə görə, güya pulu istədiyi vaxtı bu verməyibdi pulları. Ona görə birinci oğlanı öldürüblər, sonra da anasını öldürüblər. Bir nəfər, sadəcə bir nəfər alkoqolik deyir ki, İminə qoy bu yoldaşım söhbət eləyəndə həmən o oğlana deyibdi onun dostuna. Nədir? Mən onları öldürdüm. Güya o onları öldürdü və mən də ona kömək elədim.
Bunun üstünde, bunun üstünde, İmin Aboy o kömək sözünün üstünde, mənə verdiler 12 il. Mən 15 ay Türkiyədə qaldım, Samsun Bafra'da türmədə qaldım, yazışma gedirdi. Öyle bir məni 2009'un dekabrın 9'unda geldiler, evden apardılar. Yaşadığım evden. Dediler ki, adam öldürmesi için ben tutulmuşam. 15 ay kaldım orada. 15 ay sonra beni getirdiler buraya, samolyotla. Şübelere. Böylece Raina 3 evladından ve anasından ayrı düşür. 3 yıldır uşaqlar, bu bak 2011'in Mart'tan gelenden ondan qabaq da Bafra'da gelirdiler yanıma. Bir ayda İstanbul'da kaldım Bakırköy'de, türmede. Hele bir Samsun'dan Bakırköy'e yapardılar da. Hele o vaxta uşaqlarımı görmürüm. Anam gelir yanıma herden, o da... Mene 5 yıl artıran paralıç geçirdi. Seni kim bakır uşaqlarımıza? Öyle hastanem. İndi yaydı, uşaqlarımı, böylerimi işlemeye başladılar, magazinde işleyirler. Balaca kızım da bakır evde. Adları nedir? Ne demek istiyorsun oranın? Ben hiç onları çok seviyorum, ne diyeceğim? Burası imkan olsa onları görmek istiyorum. Gidene kim? Gürcistan'a gitmeliyim, ekstradisyaya yazmışım. İnşallah kömehliyorlar, Allah reisin canını sağ eylesin. Kömehli yerlədi mənə, ərzələr yazdıq. Ekstradisiyaya indi görə hər yerə ərzə yazdı ki, qalan cəzamı istəyirəm Gürcistan çəkim. Oğlumun adı Emil. Ortancı kızım Nahide, balacı kızım da Bahar. Anamın adını koymuşum onu. Onlar beni görebilecekler mi? Görecekler. Ben onları çok seviyorum. İnşallah görüşürüz. Allah büyük. Esas olsunlar. Oğlum lisede okuyor, 17 yaşı var indi, lise 3'e keçdi. Kızlarım 8. sınıf kurtardılar, onlar da liseye gelecekler bu yıl inşallah. Nahide dedi ki, anne dedi, burada dedi, biraz üniversite dedi, çok uzun sürüyor, hekim olmak istiyorum ama dedi, hemşire olacağım. Balaca kızını der ki, ben bir müəllimə olacağım. De kızlarım liseye gelecekler. Ne bileyim, akıllı olsunlar. Dost tanışa uymasınlar, dost tanışa etmə feliyir. Anama baksınlar, anam xəstədir. Bilsin mühkəm olsunlar, dözümlü olsunlar. Başka ne deyə bilərəm, ben onları çok sevirəm. Onlardan başka kimsəm yoxdur, benim heç kimim yok. Bir anam, üç övladım var. Raina artık 3 ildir ki evlatlarını görmür. Türkiye'de yaşadıklarına göre onlarla sadece telefon əlaqəsi saxlayabilir. Telefonla danışıram. Seslerini eşidirim, bilirim ki sağdılar. İndi məhkum ana her gün evlatlarının üzünü görmə arzusuyla yaşayır. Hiçbir kadına böyle bir yer yaraşmır. Hiçbir hanıma, hiçbir ana bacıya böyle yer yaraştırmıram ben. Ben istiyorum ki bütün kadınlar evinde bahların yanında hoşbaxt olsunlar. Yani ki necə deyim mi? Ben hayatta her şey insan başına gelebilir. Siz gelmiştiniz. Geçen defa ben biraz utandım. Sonra fikirleştim ki yok, koyayım evlatlarım beni görsün. Belki bir şans olur, ben de onları görürüm. Hem de artık anam da gelebilmeyecek. Yani ayakları demirəm, paralıç geçirdim, tutulup gelebilmez.
bütün ümitlerini üç evladına bağlayıb rayına. O inanır ki, bir gün azadlığa koşanda burada yaşadığı ağır günlerin yarasını evlatlarının sevgisiyle sağalda biləcək. Ramazan ayı başladı. Allah bütün dualarımızı kabul eylesin. Bütün müsəlmanların büyük bir müqəddəs bayramıdır bu. İnşallah gələn Ramazanda mənim bacılarım, burada olan bacılarım hamısı evində olar. Qalan insanlar da hamısı xoşbəxt olsunlar. Heç kim səhv bıraxmasın. Dost daha tanışa heç kim uymasın. Çünki dost tanış insanın həyatını məhv edir. Heç kimsə inanmasınlar. Yaxşı insanlar çoxdur. Gerçekten de yaxşı insanlar çoxdur. Burada çox yaxşı insanlar var. Yani mən burada Azərbaycan olsun da xarici vətəndaş ama mənə çox yaxşı yaxınlaşırlar. Mənə o qədər yaxşıdılar ki burada. O qədər yaxşıdılar. Mən nə bilim, mənim artıq üzüm ola bilməz. Müəssən özləri. Heç kim heç nə demir. Hər tərəfli şərait yaradılar ki mən yaxşı olum. Allah sizdən də razı olsun. Belə bir veriliş yaxşıdır yani. İnsanlara haradasa da ümid demeyelim ama hayata geri döndürürsünüz. Bağlı yerdeyiz burada. Bilirik ki koy bize baksınlar demesinler ki biz burada her şeyden geri kalmışız. Yok. Ben burada kohumlarım çoktu. Halalarım var, dayılarım var, emim kızları var. Ama benim için artık hiç kim yoktu. Belki de indi görecekler, bakacaklar. Buranın özü çok soyuqdu, duvarları soyuqdu. İnsan dostluğu elə bax, belə dar yerdə bilir. Demek ki, heç kimsə. Yaxşı olduğun gündə, toyda, şanda hamıya lazım imiş. Sonra hala böyle bir 8 yıl cezam alıp 8'i 4-5 ay. Neçə yıl sonra? Benim ay 27'si bu ayın 40 yaşım olacak. Düz 40 yaş. Həbsxana tarixində ilk dəfə məhkum həyatı olduğu kimi. Ölkə prezidentimiz cənab İlham Əliyevin amnistiya qərarına əsasən məhkum xanımlarımızdan biri azadlığa buraxılır. Nasıl təbrik edirəm? Artıq onlarla məhkum vaxtından əvvəl azadlığa buraxılır. 2 il 6 ay cəza verilir, 10 günün azad edilir. Şimdi buradan sefara gelirsin. Evet. Haber elemişsin yoksa? Elemişim. Ceza çekme müəssisələrindəki məhkumları bir sual da maraqlandırır. Belə bir amnistiya haqqı nə vaxtsa ağır cinayet törətmiş məhkumlara da şamil olunacaq mı? Daha etraflı az sonra Rezonans proqramında. Sağ olun. Həbsxana tarixində ilk dəfə məhkum həyatı olduğu kimi. Ölkə prezidentimiz cənab İlham Əliyevin amnistiya qərarına əsasən məhkum xanımlarımızdan biri azadlığa buraxılır. Nasıl təbrik edirəm? Artıq onlarla məhkum vaxtından əvvəl azadlığa buraxılır. 2 il 6 ay cəza verilir, 10 günün azad edilir. Şimdi buradan sefara gelirsin. Evet. Haber elemişsin yoksa? Elemişim. Ceza çekme müəssisələrindəki məhkumları bir sual da maraqlandırır. Belə bir amnistiya haqqı
nə vaxtsa ağır cinayət törətmiş məhkumlara da şamil olunacaqmı? Daha ətraflı az sonra Rezonans proqramında. Sağ olun. Respublika Prezidenti İlham Əliyevin amnistiya haqqında verdiyi sərəncama əsasən artıq onlarla məhkum vaxtından əvvəl azadlığa buraxılıb. Hörmətli Mehriban xanım Əliyevanın təşəbbüsü ilə bildiyiniz kimi 7 may tarixində Azərbaycan Respublikasının Milli Məclisi amnistiya aktı, amnistiya qərarı qəbul etmişdir. Qeyd olunan qərar mayın 8-də mətbuatda dərc edilmiş və həmin gündən də hüquq qüvvəyə minmişdir. Bugün biz müəssisədə, 17 saat gecikmə müəssisəsində sizinlə bərabər amnistiya qərarının növbəti dəfə məhkumlara tətbiqinin şahidiyik. Bu məqsədlə bu tədbir keçirilir. Dünən Bakı Şəhəri Xəzər Rayon Məhkəməsinin müvafiq qərarına uyğun olaraq amnistiya qərarı 23 nəfər məhkuma tətbiq edilmişdir. Onlardan 10 nəfəri cəzanın çəkilməmiş qalan hissəsindən azad edilmiş, 13 nəfərinin isə cəzasının çəkilməyən hissəsi 6 aya qədər azaldılmışdır. Dünən mənim oturmuşuq içəridə, gəldilər, çağırdılar ki, məhkəməyə gəlib, bəs amnistiyaya düşmüşsünüz. Sizin müəyyənləyən bəzilərinizin elə bir ki, sakalarınızdan 6 ay azardır Zeyla. Bəzilərinizin isə azadlığa çıxacaqsınız. Biz də elə sevinə-sevinə getdik ki, indi kimi bıraxacaqlar, kimi bilmirdik. Daha ki, hansımızı bıraxacaqlar, hansımız çıxacaq, ya hansımızın soğukundan götürəcək. Elə oldu ki, getdik, gördük, 10 nəfər azadlığa dedilər, bıraxılır. 13 nəfər də bizdən ki, 6 ay azaddılar. Amnistiya haqqında qərarın icra müddəti 4 aydır. Artıq 1900-ə yaxın məhkuma amnistiya haqqında qərar tətbiq olunub. Onlardan 130 nəfərin cəza müddəti azaldılıb. Digər 1770 nəfəri isə cəza çəkməkdən azad edilmişdir. Növbəti amnistiya haqqında qərarın icrası ilə biz bir gün iştirak etdik. 17 saylı cəzaçəkmə müəssisəsində bugün 10 nəfərə amnistiya haqqında qərar tətbiq olunub, şamil edilib və həmin şəxslər cəza çəkməkdən azad edilmişdir. Sağ ol. Sağ ol. İki il 6 ay cəza verilib, 10 günün azad edilmiş. İndi buradan səfərə gedirsiniz? Evet. Xəbər eləmişsiniz yoxsa? Eləmişəm. Neyini edirsiniz, nə işlə məşğul olacaq? Özümün sənətim var, öz işlərim var. Özüm sənətkar adamım, bir işimi davam edəcəm. Ailəni qorumalıyam da, nəvələr gözləyir. Elə bu yaxınlarda 4 saylı cəza çəkmə müəssisəsindən də daha 2 nəfər prezidentin amnistiya sərəncamı ilə azadlığa buraxıldı. Bütün məhkumları arzulayıram ki, siz də azadlığa çıxasınız. Keçən səfər də mən dedim, narahat olmayın. Heç kəs burada qalası deyil. Hamınız nə vaxtsa evinizdə, eşiyinizdə, doğma yuvalarınızda olacaqsınız. Bu günlərində istəyirəm mən bizim məhsədə cəza çəkmiş artıq bir nəfər məhkuma da azadlıq haqqında arayışı təqdim edin.
Azadlığa çıkan məhkum Hökümə Məmmədova da həbsxana həyatı ilə vidalaşdığına görə böyük sevinç içindeydi. Biz hər bir məhkuma azadlığı arz edirik. Arz edirik ki, buradan gördükləri o hissləri sürə çıxanda da digər qohu mağrəbəsi, dostu, tanışına tövsiyələrini versinlər ki, bir daha birisinə cinayət əməllərinə yol verilməsin. Məhbəs yoldaşları da onu sevinç və gözyaşları ilə yola salırlar. Bəzən hansısa gözlənilməz hadisələr, tamah və ya səhvləri ucubatından məhkum həyatı yaşayan bu xanımların hər biri təbii ki, azadlığa çıxan məhbəs yoldaşlarının yerində olmaq istərdilər. Amma əgər günah varsa, deməli, cəza da çəkilməlidir. Yəqin ki, bizə yolun düşməz buralara. Komissiya qərarının icrası ixtisaslaşmış mühakimə məhkəməsində 14 məhkumə tətbiq edilir. Bugün burada olan məhkumlar əsasən sağalmış məhkumlardır. Orada bir neçə nəfərin müalicəsi buraxılması ilə qədər yarımçıq qalıb. Onlar da ağciyərin üstünə göndəriləcək, xüsusi göndərişə vasitəsilə dönüb başa kimi təqdim edəcək onlara və onların müalicəsi ağciyərin üstündə davam etdiriləcəkdir. Prezidentimiz İlham Əliyev şərəfindən amnistiya. Bu amnistiyadan bizdə qismət oldu. Bir il, bir ay aparıram. İstərdim ki, bəli amnistiyadan tez-tez olunsun və başqa məhkumlar da şamil olunsun. Növbəti bizim azadlığa çıxası məhkumumuz amnist aktına əsasən məhkum Cabbarova Sevda Yusif qızıdır. Cabbarova, sizi təbrik edirik. Sizə həmişə azadlıqda olmağı arzulayırıq. Siz bunu təkrarən eləsəniz bu cinayəti, siz artıq belə 1 il 8 ayla yox, 2 illə, 3 illə gələcəksiniz və amnist aktı bir də sizə tətbiq olunmayacaq artıq. Heç bir zaman. Cabbarovan azadlığa çıxmağına görə ağlayırsınız, yoxsa azadlığa məhdum olmağınıza görə? Bizə görə, fərqmə. Sevinirsiniz ki, Cabbarova sevdə alın. Yıldanla qoruşmağa çıxırdı, yəni ağlı olsun, ilk növbədə, işlərdən uzaq olsun. Məhkumlar var ki, buradan çıxıblar, biz indi müəyyən kanallarla eşidirik ki, təkrarən cinayət törədirlər, tutulurlar. Niyə, nəyə görə? Onlar niyə təzədən cinayət törədirlər görəsən?
Ama bir böyük istediyorum ki, ben söz veririm. Ben sizden yaxşı devam işler istedim. Ben arzulayacağım onu, Cabbar. Onun da bir tane yolu var. Cinayetkarlardan uzak olsun. Elimizdeki nakulkalar silin. Bizim kosmetik tur merkezleri var. Şimdi biz sizi yola salacağız. Mərkumlarla sağlıklaşın. Onlar da indi navaksa çıkanda, onlar da yola salacağız. Görüşebilirsin. Pərdən keçirirəm və azadlığın nə qədər şirin olduğunu hiss edirəm artıq. Allahın köməkliyinə həyatımı daha rəngarəng quracağam. Evladıma yaxşı valideyn olacaq. O mənim ancaq yaxşı günlərimi görsün və məndən yaxşı tərbiyələr alsın. Cabbarova Sevda cəza çəkmə müəssisəsində olduğu müddətdə onunla aparılan tərbiyəvi söhbətlərdən müsbət nəticə çıxarmışdır. Özünü nizam-intizamlı aparmışdır. Və biz hesab edirik ki, o azadlıqda olduğu müddətdə ona göstərilən etimadı doğrulacaqdır. Bir daha cinayətkar ailəmə qayıtmayacaqdır və qanun pozuntularına yol verməyəcəkdir. Ölkə Prezidenti İlham Əliyevin amnistiya axtı ilə bağlı verdiyi sərəncamı əsasən artıq neçə-neçə məhkum vaxtından əvvəl azadlığa qoşub. Amma cəza çəkmə müəssisələrindəki məhkumları bir sual da maraqlandırır. Belə bir amnistiya axtı nə vaxtsa ağır cinayət törətmiş məhkumlara da şamil olunacaqmı? Biz məhkumlar çox xahiş edərdik ki, Azərbaycan birinci xanımından, ölkə prezidentimizdən ki, cəzalarımız həddindən artıq yüksəkdir. Alacənətdən iş almış şəxslər də bu amnistiya layihələri verilsin, onlar da bundan bəhrələnsinlər. Mən prezidentimizdən xahiş edirəm ki, Mehriban Əliyevə sürdüyü amnistiya layihəsindən bizlərə ağır cinayətlərə və hətta ömürlükdə olan məhkum yoldaşlarımı da şamil olmasını arz edirəm. Bir mənalı şəkildə bildirmək istərdim, biz də istərdik ki, hansısa amnistiya axtı daha geniş kütləni əhatə eləsin, məhkum kütləsini əhatə eləsin. O cümlədən də ağır cinayətlər, az ağır cinayətlər və xüsusilə ağır cinayətlərə tətbiq olunsun. Ancaq biz onu həmişə qarşımıza qoymalıyıq ki, qarşı tərəf var. Yəni, əgər bugün məhkum azad olunursa, zərər çəkmiş tərəf mənəvi cəhətdən çox böyük əziyyət çəkir. Bəli, cinayətlər müxtəlif qəsdinə görə müxtəlif yerlərə bölünür. Ehtiyatsızlığımızdan törənən cinayətlər var, qəsdən törənən cinayətlər var, qəsdin özü də bölünür. Dolayı qəsd var, birbaşa qəsd var. Yəni, bunlar hamısı təhlil olunaraq nəticə etibarilə, əlbəttə, ictimai təhlükə törətməyən cinayətlərə yalnız şamil olunur əksər hallarda. Əgər o ağır cinayətlər, xüsusilə ağır cinayətlər yalnız müstəsna hallarda, yəni amnistiya, əffə düşə bilər olar. Niyə görə? Ona görə ki, zərər çəkmişlər də onların mənafiyini, mövqeyini də nəzər almaq lazımdır. Əgər hər hansı bir tamah məqsədi ilə, hansısa bir 50 manada görə, 100 manada görə, yaxud da heç bilmədən girib içəri, heç bilmədən nəsə götürəcək, adamları, ailəni qırırsa, yaxud da dostluq münasibətində olduğu şəxsin evinə girirsə, yəni bunlar faktlardır mən deyirəm, girir və içəridə nə isə görürsə, gözü düşürsə və iki nəfər əlaqəli öz dostunu, arvadını öldürürsə hamilə vəziyyətdə, hansı, yəni söhbət amnistiyadan gedə bilər və yalnız o insanlara tətbiq oluna bilər ki, o insanlar birinci növbədə səmimi olaraq, həqiqətən səmimi olaraq öz hərəkətindən peşmançılıq çəkir, artıq o tərbiyə olunub, islah olunub və gələcəkdə cinayət törətmə ehtimalı istisnadır.
Yaşanan her gün sabahtan itibaren hatıraya çevrilir. Bəziləri unudulur, bəzilər isə əbədi olaraq insan yaddaşına yazılır. Həbsxana həyatı yaşayan məhkumlar üçün isə burada yaşadıkları heç bir xatirə heç vaxt unudulmur. Burada düşünməyə zaman da çox olur. Bəzən düşüncələr onların beyninə, ürəyinə yük olunca bu yükü gündəliyə çevirib ağ vərəqlərə köçürürlər. Salam mənim sirdaşım, gündəliyim. Bura həbsxanadır. Buranın ən böyük acısını, ağrısını adı azadlıqdır. Buradakı bütün məhkumlar kimi mən də bu azadlığın eşqi ilə yaşayıram. O həsrəti çəkə-çəkə cəza çəkirəm. Heç vaxt belə bir yazım olmayıb. Bugün baş ağrısı ilə oyandım. Çünki təzyiqim var idi. Bir təhər özümə gəlib ayağa durdum. Həyətə düşdüm. Yenə də hər günkü kimi eyni şey. Səhər yeməyi, səhər düzümü, nərd oyunu qızlarla söhbət edib, kitabxanaya gedib dərdlərimizi bölüşürük. Sonra da gün orta yeməyi. Sonra da gəlib bir saat istirahat edirik. Yenə axşama doğrudur. Darıxıram. Aşağı düşürəm. Axşam sıra düzümüdür. Birazdan da axşam yeməyi olacaq. Bu qədər. Gecən xeyrə qalsın. Sabahı günüdür. Sevdanı yola salırıq. O bizə çox yaxın olan bir qızdır. Amnistə düşüb. Nəsibə Abdullayev ilə rastlaşanda gördüm ki, geyim keçimlidir. Elə bir azadlıqda olan kimi öz iş yerinə tələsirdi. Soruşdum, çəkiliş var, sevinə-sevinə dedi, hə. Sevdanın gedişini də çəkəcəklər. Nəsibə elə sevinirdi ki, sanki bir doğmasın yola salırdı. Sevdanı çox istəyirik. Ona hörmətimiz var. Öz hörmətini özü qazanmışdı burada. Çox şükür ki, bugün bu məhbəs həyatından bir qızımız da azadlığa qovuşdu. Həyətə düşdüm, Nailəni və Aynuru gördüm. İkisi də yorğun görünürdülər. Bilirsən niyə? Sevdanın geçişi bizi çox kövrətmişdi. Hamımız ağlamışdıq. Sevinirdi, evə gedir. Pis olurduq ki, bizi tərk edirdi. Qızlar yorulmuşdu. Bu ayrılıq çox təsir etdi bizə. Çox uzun müddət olmuşam. Demək olar ki, 10-11-dən sonra olmuşam. Sondan çox görmüşəm. Nə var elə, mərtəbəsi var. İnsan var ki, necə deyim, elə bir ki, öz sözünü bütün olan insanlar var. Sözünün ağası olanlar var, sözünün dandırdığı insan var ki, məsəlçün, bugün söz verir, məsəlçün, bu şey belə olacaq, amma olmur. Ona görə elə bir mənalarda onların elə bir ki, təbəqələri olur. Ki, nətək, yalancı var, sözündə yalan çıxan insan var, sözündə bütün çıxan insanlar var. Türmə həyatda elə bir şeydir gərək, nəinki türmə həyatda, heç öyrə həyatında gərək yalan danışmasın.
bilirsiniz, indi baxır da insan var, elə belə dövsən, nəyisə, məcbur olub yalan deyirsən. O başqa, o başqa, tamamilə başqa şeydir. Amma bir də var ki, elə oturub gecə gündüz ancaq yalan, yalan, üst-üstə düz gəlmir, o insana kim inanır? Elə tək türmə həyatın, bütün çöl həyatında olsan, kim inanır o insana? Gündüz, indi, sən məcbur, uşub bilir, bu işimizlə biz barışırıq, bu işimlə mən barışam. Ki, məsəl üçün, mən bu cəzanı almışamsa, mən gələk bu cəzanı fikirləşməyim. Cəzanı fikirləşsəm, mənim cəzam getməyəcək. Gələk oturub elə bir ki, dayışı burada olduğu müddəti buranın havasını tutub, burayla, orayla barışasan, yaşayasan. Başqa onun ki, nəyətin yoxdur. Gələk, əgər oturub ancaq fikir eləsən, ancaq çöl fikirləşsən, düzdür, hər gün ailəmizlə olsa danışır. Onu ancaq bütün gün oturub evi, çölü fikirləşsək, eləsək, insanın başı gedər. Özümə çox xəsarət yetirmişəm. Mən özümü bölmüşəm da, rezqə öldürmüşəm. Udmuşam da, özümə soxmuşam. Özüm-özüm öldürmək istəmişəm o vaxtda. Niyə işin böyük? İşim böyük idi. Heç nə, az yaşlı vaxtda, 16 yaşım vardı. Mən salmışlar, o boydan iş vermişlər. Çıxmaq hoşub sən, ümitsiz idi. Mən ümidim yox idi ki, bu 9 il nə vaxt gəlib yeyəcək, mən nə vaxt çıxasam azadlığa. O şeyə ümidim yox idi. Ona görə, sənələr, bezirdim də, həyatdan bezirdim, bezmişdim. Deyirin, çıxmağım çətin məsələ. Nə şükür edirsən ki, öldürmüşsən? Əlbəttə ki, əlbəttə ki. Yaşamaq gözəl şeydir. Rezonansın çəkiliş qrupu Səliyanda yerləşən 5 saylı cəza çəkmə müəssisəsində oldu. Sən demə, burada cəza çəkən məhkumlar rezonansın yolunu çoxdan gözləyirmiş. Bu rezonans verilişi həqiqətən də Azərbaycanda və dünyada sensasiyalı bir veriliş oldu. Həqiqətən də bu rezonansdır. Mən baxırdım, qüftə edirdim ki, yəni bizim cəza çəkmə müəssisəmiz, Bakıdan aralıdır, ona görə bura gəlmirlər. Bu valideynlər baxırlar, hər dəfə başqa cəza çəkmə müəssisələrində görəndə onlar da təəssüflənirlər ki, görəsən, niyə görə Səliyan rayonu yeni kəndinə gelmədilər. İndi Allah şükür bu günləri gəlmişsiniz. Çəkiliş qrupumuz bu cəza çəkmə müəssisəsində məhbus həyatı yaşayan jurnalist həmkarımızla da görüşdü. Artıq neçə ildir ki, burada cəza çəkən jurnalist Aqil Mahmudov insanları cinayətə vadar edən səbəblərlə bağlı fikirlərini bizimlə bölüşdü. Sual olur ki, insan nəyə görə cinayət törədir? Bəli, insanın özündən asılıdır hər şey. O insanın özündən asılıdır ki, insan cinayət törədə bilər, törətməyə də bilər. Və həbs olunandan sonra, məhkumluq həyatı keçirildən sonra çox peşmanlıq hissi keçirilir. Hər bir məhkum. İçin mən qarşı. Daha ətraflı növbəti proqramda bazar ertəsi saat 22:05-də rezonans proqramında. Mübariz Əsgərovun telelahiyyəsi. Məhkumlardan ibarət yaradıcı qrup Şəxsən Azərbaycan Respublikası Ədliyyə Naziri Cənab Fikrət Məmmədova, Nazir Müavini Pentensiyar Xidməti Rəisi General Mədəd Quliyevə və Azərbaycan Respublikası Milli Məclisi Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Millət Vəkili Əli Hüseynliyə dərin təşəkkür edir.